Şirvanşəhər sakin Abbasov Necat Miraslanoğlu işlətdiyi doktor MMC-yə məxsus aptekdən 585 manat məbləğində pul oğurlandığı barədə Salyan rayon polis şöbəsinə ərizə ilə müraciət edib. Bununla bağlı polis əməkdaşları tərəfindən əməliyyat axtarış tədbirləri həyata keçirilib. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində oğurluqda şübhəli bilinən Salyan rayonunun Peyk kənd sakini 1992-ci il təvəllüdlü Eyvazlı Tahir Valih oğlu saxlanılıb. İlkin istintak zamanı törətdiyi cinayətə etiraf edən Tahir Eyvazlının digər oğurluq əməlləri də müəyyən edilib. Belə ki, atasına məxsus iki baş xırda boynuzlu heyvan oğurlayan Tahir Eyvazlı müxtəlif vaxtlarda mal qara oğurladığı da aşkarlanıb. Salyan rayonu 2-ci varlı kənd sakini Nəzərov Əlpəna Balaxan oğlunun yaşadığı evin həyətən sahəsində yerləşən heyvan tövləsindən 16 baş xırda boynuzlu heyvan. Salyan rayonu Peyk kənd sakini Kərimov Razi Məhrim oğlunun yaşadığı evin həyətən sahəsində yerləşən heyvan tövləsindən 7 baş qoyun oğurluğu. Həmin kənd sakini Heydarova Gülüstan Allah verən qızının evindən pul və 2 ədəd qızıl əşyaları və digər yerlərdən bu kimi oğurluq cinayətləri törətmişdir. Faktla bağlı Salyan rayon polis şöbəsində cinayət işi açılıb istintak davam etdirilir. Cabir Məmmədov, Səs TV, Salyan.